Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Mən Fərəcəva Ayşən, hər birinizi Fərəcəv Akademidən salamlayıram. Məs bu günlər 27 sentyabr sertifikasiya müsahibə mərhələsinə necə suallar düşüb? Gəlin baxaq müəllimlər. Zəhmət olmasa kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı və gözəl rəy yazmağı unutmayın. Əgər nəsə sualınız da varsa, rəy bölməsində təbii ki, yaza bilərsiniz. Və öncəliklə müəllimlər, bildirmək istəyirəm ki, bildiyiniz kimi mənim 050 566 00 61 nömrəsinin WhatsApp-ında müəyyən problem olduğuna görə nömrə hal-hazırda işlədirəm. 059823376. Yəni həm WhatsApp-ı, həm də zəngi işdir. Həm zəng edə bilərsiniz, həm də WhatsApp-a yaza bilərsiniz. Amma ə, digər nömrənin yalnız hələki zəngi işdir. Dərslərlə bağlı qoşulmaq istəyən, müsahibə mərhələsinə, kurikulum, texnologiya, hər hansı bir dərslə bağlı qoşulmaq istəyən müəllimlər İki nömrə ilə əlaqə saxlaya bilər. Artıq iki nömrədə bizim iş nömrəmiz olacaq. Sadəcə hal-hazırda 5660061-in WhatsApp nömrəsi işləmir. Və qeyd etmək istəyirəm ki, sertifikasiya müsahibə mərhələsinə çox az qalmış müəllimlər üçün endirim etmişik qrupla ödəniş 30 manatdır. Kimlər istəyirsə buyurub dərslərimizə qoşula bilər və nömrələrlə əlaqə saxlaya bilər. Burda aiddir: icmalın yazılması, icmalın sizə təqdim edilməsi, sizin şifahi danışığınızın, ünsiyyət bacarığınızın, özünüzü təqdim etməyinizin inkişaf ettirilməsi, kurikulum psixoloqusu lar hər dərs bütün gün sual-cavab edilmək və s. hər biri bura aiddir. İstəyənlər bizimlə əlaqə saxlaya bilər. Heç nə üçün gec deyil. Demə başlamaq istəyən birinci sualı özünü təqdim etmə. Bunun haqqında çox danışmışıq. Mənə elə gəlir artıq danışmağa ehtiyac yoxdur. İlləri çox deməyin. Qarşı tərəfin belə deyək də beynini çox yormayın. Sadəcə qısa formada normal şəkildə özünüzü təqdim edin. Sonra ikinci sual nədir? İki şagird dalaşır, nə edərsiz? Əslində sualın birini belə veriblər. Müəllimə koridorda dalaşır, nə edərsiz? Və ya hələ məktəbin hər də dalaşır nə edərsiz? Ümumiyyətlə iki şagird dalaşır nə edərsiz? Biz şagirdlər arasında, ümumiyyətlə belə bir halın yaranmasını qarşısını almalıyıq. Hər hansı bir nəsə konflikt varsa bunu yerində həll etməliyik. Əgər yox hiss etməmişik və ya da bizim sinifimizdən deyil, koridorda keçərkən iki şagird dalaşırsa, mütləq şəkildə ayırıb ayırıb əgər dərsimiz varsa, dərsimiz varsa öz müəlliminə təhfil verib dərsimizə gedir də. Yox dərsimiz yoxdur. Bizim sinifin şagirdlərindən biridirsə, mütləq şəkildə ayrı-ayrı da danışmaq lazımdır. Ola bilər ki, məsələn, siz məsəl üçün, üçün 7-ci sinifə dərs keçmirsiniz, amma 7-ci sinifin şagirdləri dəlaşır. Mütləq şəkildə ayırmalısınız. Növbətçilər olur koridorda mütləq şəkildə. Yəni nəzarət edirlər buna. Yəni burada ayırmalıyıq və şagidlərlə ayrı-ayrı da danışmaq lazımdır, konfliktləri həll etmək lazımdır. Çalışıram ki bu hala yol verilməsin və biz bir müəllim olaraq şagirdlərdə əməkdaşlıq yaratsaq, şagirdlərə belə də birbaşa şagirdlərə çoxsayda əməkdaşlıqla bağlı tövsiyələr versək, sərnişdənı formalaşdırsaq, inanmıram ki, bu problem yaradır. Am olubdur, indi ki şagirdin biri digirinə xoş gəlməyib də, dalaşma hiss etdiyimiz, konflikt hissellər elədiyimiz halda ə, nəzarətçilər var, ondan sonra məktəblinin dostu var. Bayaqdır biz müəllimlər ə, dərhal belə deyək də ayırıb onlarla ayrı-ayrılıqda söhbət edib, təbii ki, e, səbəbi araşdırıb və bunu aradan qaldırmalıyıq. Fərqi yoxdur məktəbin həyatında oldu, harda oldu, bunu bu şəkildə demək yanaşmaq lazımdır. Yəni iki şagird dalaşır, nə edərsiz deyəndə deməyin ki, hə, e, dalaşır, artıq mən bunu ayırmağa çalışıram. Bildirin ki, yəni biz e, təhsilimizi, biz dərsimizi elə e, belə deyək də, dərsimizdə əməkdaşlıqla bağlı bacarıqlara üstünlük veririk. Hətta burada e, səriştələri formalaşdırmağa çalışırıq. Düşünürəm ki, hər hansı konflikt olsa bütün müəllimlər, yəni hissələr bunu. Yox, əgər birdən anədən nə isə olsa, təbii ki, ayırmaq lazımdır və şagirdlərlə fərdi şəkildə danışmaq lazımdır. Sonra formativ qiymətləndirmə verilir. Formativ qiymətləndirmə nə idi? gündəlik qiymətləndirmədir. Meyarlar əsasında qiymətləndirmə aparılır, aparılır. Fəaliyyətin izlənməsini həyata keçirir və Biz demişdik ki, formativ qiymətləndirmə rəsmi qiymətləndirmə deyil. Şagirdin e, gündəliyində, yəni məktəbli kitabçasına qeyd olunur. Formativ qiymətləndirmədə müşahidələr də var, müşahidə vasitəsilə də aparıla bilər. Sual-cavabla da aparıla bilər və s. Formativ qiymətləndirmə şagirdə olduğun yerdən olmalı olduğu yerə aparır və keçmişə yönəlik yox, gələcəyə yönəlikdir və beləgiyətə geriyə dönüşü var. Sonra ə, gündəlik qiymətləndirmə, daha çox formativ qiymətləndirmə haqqında danışdıq. Sonra tapşırığı yazmayan şagirdi tapşırığı yazmağı necə cəlb edərsiz? Ümumiyyətlə cəlb olunma növləri də var. Cəlb olunma növlərini də burada deyə bilərsiz. Əslində bir cəlb olunmanın daha dörd sıra səviyyələrinə bilirik. Yüksək cəlb olunma var, strateji cəlb olunma var, ənənəyə uyma var, geri çəkilmə və xarış var. Ümumiyyətlə tapşırığı yazmayan şagirdi tapşırıq yazmağa necə cəlb edərsiz? Əgər tapşırıq şagirdin marağına uyğun deyilsə, intellektinə uyğun deyilsə, şagird girdim dərs marağına uyğun deyilsə əlbəttə ki, tapşırığı yazmayacaq. Tapşırığı yazmağa şagirdi e, yəni yazmaq istəmirsə necə cəlb edə bilərik? Onun maraqlarına uyğun, intellektlərinə uyğun. Məsələn, fərqli formada. Yəni höküm deyik, həmin tapşırığı yazı formasında yazsın. Məsələn, mə, məsələn, hesablamadırsa, hesablamanı barmaqları ilə, kinestetikdirsə hərəkətlə, vizualdursa görərək və s. belə bu şəkildə yazmağın demək tərəfdarları ola bilərik. Yəni şagirdi yönləndirə bilərik və bu zamanda şagirdi cəlb edə bilərik. Məsələn, ını cəlb edə bilərir. Burada maraq ola bilər. Məsələn, çünki ola bilər ki, şagirdin e, yüksək diqqəti olmasın. Məsələn, e, cəlb olunmada var da yüksək diqqət olmalıdır. Strategi uyğunlaşma və yaxdakı yüksək cəlb olunmada yüksək diqqət olmalıdır. Eləsi var ki, aşağı səviyyədə olur. Nə isə, nə isə xatırına oxuyur. Yəni bu cəlb etmək lazımdır şagirddə. Məsələn, intellektini, məsələn, eləsi var audio aldı, eləsi var vizualdı, eləsi var oxuyub yazaraqdı, eləsi var. E, e, belə deyək də ki nə estetikdir və s. şagirdin ə, maraqlarına, intellektlərinə uyğun tapşırığı həyata keçirsək, düşünürəm ki, şagirdin fikri dərslə də olar və maraqlı etməyə çalışarıq. Əgər maraqlı dərs qurmuşamsa, maraqlı tapşırıq vermişəmsə və bir də ki, müəllimlərin əsas məsələlərdən biri tapşırığı yazmağa şagirdi ə, belə deyək də, əgər belə deyək də yazmırsa, demək tapşırıq onun səviyyəsinə uyğun olmaya bilər. Potensial imkanına uyğun olmalıdır. Potensiala uyğun deyilsə şagird nə iləsə də bu tapşırığı yaza bilməyəcək. Yəni bunu da nəzərə alaq potensial imkanına uyğun olmalıdır, səviyyəsinə uyğun olmalıdır, marağına uyğun olmalıdır, intellektinə uyğun olmalıdır. Hər şagird üçün fərqli, belə də bərabər imkanları qoruyub saxlamaq lazımdır. Sonra 5-ci sual nədir? Dərsə cəlb olunmayan şagirdi də dərsə necə cəlb edərsiz? Bayaqla dediyimiz kimi, şagirdləri dərsə cəlb etmək üçün mütləq şəkildə maraqlarına, meyllərinə, potensial imkanlarına, intellektlərinə, öyrənmə tərzlərinə uyğun dərs qurmaq lazımdır. Məsəl üçün kinestetikdirsə, kinestetik təhsilə, belə də kinestetik təlimə ə, ə, həllim qurmaq lazımdır. Vizualsa vizualla, yəni hər şagirdin belə deyək də fərqli intelektdə fərqli maraqları olur. O şəkildə dərsimizi qurmalıyıq. Və dərsə cəlb olunmayan şagirdə necə cəlb edərik? Ümid də edirəm dərsə cəlb olunmayan yox, marağı dərsə olmayan şagirdlər olur. O da ki, maraqlarını cəlb etsək, sual-cavabla keçsək, ekho texnikadan istifadə etsək, məsəl üçün dəyilləri təkrarlaya bilərsəmsə, şagird məsələn həndərdən istifadə edə bilərik və s. bu halda düşünürəm ki, şagirdin fikri dərslə olar. Yəni müxtəlif üsullardan, müxtəlif formalardan, məsələn rollo oynardan istifadə edə bilərik, zigzaqdan istifadə edə bilərik, sinif kürşlərindən istifadə edə bilərik əlidə şagird var, hərəkəti sevir, bu halda şagirdin fikri dəstə ola. Sonra qiymətləndirməni necə aparırsınız? Burada hansı qiymətləndirmə olduğunu bilmədik, amma belə deyildi. Qiymətləndirməni ümumiyyətlə gündəlik qiymətləndirməni meyar əsasında aparırıq. Baxır hansı qiymətləndirmə başlayıb məktəb daxili qiymətləndirmədən danışa bilərsiz. Formativ, summativ və diaqnostik. Formativ qiymətləndirmə meyarlar əsasında aparılır. Diaqnostik qiymətləndirmə ilk dərs keçirilir və sual-cavabla, test formasında keçilir, amma qiymət yazılmır. Yəni şagirdin yaşına baxırıq və summativ isə e, belə deyək ki, kiçik summativ qiymətləndirmə 3 dəfədən az, 6 dəfədən çox keçirilməməli və böyük summativ qiymətləndirmənin də haqqında danışa bilərik ki, hansı ki əsasən e, belə deyək də Azərbaycan dilidir. Ə, ondan sonra riyaziyyat da xarici dil 4-dən 11-ə qədər bütün siniflərdə keçilir. Digər siniflərdə isə 4, 9, 11 buraxılış imtahanları da bütün fənlərdən keçilir. Belə deyə bilərik. Və müəllimlər indi burada 100% ki, bizə formativ qiymətləndirməni bildirib ki, qiymətləndirməni necə aparırsınız? Formativ qiymətləndirməni meyarlara əsasən aparırıq. Meyarı isə məqsəddən çıxardırıq. Belə deyə bilərsiniz. Sonra 7-ci sual dinlənlər bu sualı mən dərsdə vermişdim, canlıda da var. Direktor sizi təhqir etsə nə edərsiz? Ümumi də tənqidləri açığız. Etik davranış prinsipində mədəni davranış da var ki, təqdirə açıqdır. Amma kimisə kimisə təqrir etməsinə icazə vermək olmaz. Əgər direktor məni e, təqrir edirsə, birinci bu şəraiti yaratmamalıyam. Yəni birinci deyirsiniz ki, mən bu şəraiti yaratmıram. Çünki çalışaram ki, direktorla elə münasibət quraq, işimi vaxt-vaxtında yerinə yetirəm ki, bu hal olmasın. Yox, yenə də məni təqrir edibsə, öz hüququmu öz e, belə deyək də, e, hüquqlarımı qorumalıyəm. Yəni deməyin ha mən qəbul eləyirəm. Yəni təhqir elə bir şeydir ki, onu qəbul eləmək olmaz. Yəni artıq burada düzgün çıxmayacaq. Yəni öz hüquqlarınızı tələb etməlisiniz. Nə olsun ki siz direktordu. Sonra, yəni bunu çalışın ki, orada deməyin ki, hə, e, e olmaz, dinliyərəm, nəticə çıxardıram, xeyr olmaz. Təhqiri qəbul etməyə olmaz. Sonra diaqnostik qiymətləndirməni niyə aparırsınız ilk dərs? Gəlin bu sualı cavablandıraq. İlk dərs şagirdlərin bilirsiniz ki, məsəl üçün 6-cı sinifdirsə, 5-ci sinifin 2-ci yarım ilindən sonra şagirdlərin nə bildiklərini öyrənmək üçün biz diaqnostik qiymətləndirmə aparırıq. Diaqnostik qiymətləndirməni ona görə aparırıq ki, e, görək ki, şagirdlərin vəziyyətləri, şagirdlərin bilikləri, səviyyələri hansı səviyyədədir. Şagirdləri tanımaq üçün, məsəl üçün sinifə gəlib getmişəmsə, onların intellektlərini, maraqlarını, səviyyələrini, sinifin səviyyəsini yoxlamaq üçün diaq üstü qiymətləndirmə aparırıq, diaqnostik qiymətləndirməni dediyim kimi şifahi şəkildə də apara bilərik, sualcaq formasında da apara bilərik və yaxud da yazılı formada da apara bilərik. Məsələn biz yazılı formada aparırdıq. Yəni diaqnostik qiymətləndirməni ilk dərsinə aparırıq, ona görə aparırıq ki, şagirdin bilik bacarıqlarını, səviyyələrini, potensial imkanlarını, nə öyrəniblər, nə də zəif çəkimlər, nəyi daha yaxşı bilirlər, nəyi zəif bilirlər bilmək üçün və bir də ki Şagidləri tanımaq üçün, intellektlərini öyrənmək üçün, maraqlarını öyrənmək üçün diaqnostik qiymətləndirməni aparırıq. Sonra 9-cu sual və sonuncu sualımız: Uşaqlarda bilik bacarığı necə formalaşdırarsınız? Gəlin baxaq görək bilik bacarıq nədir? Ümumiyyətlə bilik bacarıq bilik yəninə öyrəndiklər, bacarıq isə nəyə edə bilirlər. Ümumiyyətlə şagidlərə biz bilik verdiyimiz halda onu bacarıq şəkildə inkişaf etdirməyi də bacarmalıyıq. Məsələn, pedaqoji prosesin tamlığı. Əgər deyir şagirdə öyrətmişiksə, şagirdin inkişaf etdirməliyik. Yəni o bunu bacarıq şəkildə həyata keçirməliyik. Uşaqlara təkcə biz şagirdlərə təkcə bilik yox, hətta bacarığı da öyrətməliyik. Məsələn, biz şagirdlərə vurma cədvəllini bilik olaraq öyrətmişik. Şagirdləri onları bacarıq olaraq da tətbiq etməyi bacar, belə deyək də, həyata keçirməliyik. Yəni biz həm şagirdləri öyrətməliyik, həm də şagirdləri belə deyək də, həmin prosesi tətbiq etməliyik. Əgər biliyi öyrətmişiksə, bacarıq formasında onu formalaşdırmamışıqsa, demək biz düzgün tam dərs qurmamışıq. Və Uşaqlarda bilik bacarığı necə formalaşdırmaq lazımdır? Öyrəndiklərimizi, öyrətdiklərimizə daha doğrusu, bilik olaraq araşdırdıqlarımızı tətbiq olaraq, bacarıq olaraq yerinə yetirmək. Bu halda həm bilik olacaq, həm bacarıq olacaq. Düşünürəm ki, şagirdləri düzgün formada həm öyrətmək, həm də onların tətbiq bacarıqlarını inkişaf elətdirmək lazımdır ki, dərsimiz tam formada olsun. Və məsələn riyaziyyat olsun, ibtidai sinif olsun, azil ədəbiyyat müəllimləri olsun. Məsələn, hərflərin arfoqrafik qaydalarını öyrədiriksə Biz imla verərək, inşa verərək bu arfoqrafik qaydalara riayət edilib-edilmədiyini öyrənə bilərik. Bu halda düşünürəm ki, dərsimiz daha effektiv olacaq. Yəni bilik nəyi öyrəndi, bacarıq isə nəyi, məsələn, fəaliyyət kimi də, bacarıq nəyi həyata keçirir. Ona görə də biliyi öyrətdiyimiz qədər bacarığı da tətbiq etmək lazımdır. Əvvəllər bilik önümlü idi, indi isə əksinə, bilik önümlü deyil. İndi hal-hazırda şagird nəyi öyrənib və nəyi tətbiq edə bildiyi əhəmilidir. Yəni şagirdin bacarığı çox əhəmilidir. Ona görə də bunlara diqqət yetirmək lazımdır. Bu şəkildə cavablandıra bilərsiz. Bu formada müəllimlər geniş izah verdi. E, zəhmət olmasa, əgər canlını bəyənməmisinizsə, bir dəyən canlını bəyənin, paylaşın kanalımıza abunə olmağı unutmayın. Və kanalda tez-tez kurikulumla bağlı da paylaşımlar edirik. Yəni bu gözünüz kanalımızda olsun. Kimlər ki növbətə sertifikasiya və miq mərhələsinə hazırlaşırsa, bilirsiniz ki, tarix xarici dil və riyaziyyat müəllimləri bundan sonra imtahanları olacaq və həmin müəllərə dəstək olaraq biz canlılar açırıq, açırıq və yaxud da ki, ə, videolar paylaşırıq. Həm Görüşən müəllimə tərəfindən, həm də tərəfindən mütləq şəkildə izləyin. Kimlər istəsə ayın 20-sindən Oktyobrunun 20-sindən qruplarımız açılır sıfırdan. Həm sertifikasiya, həm də ki, e, belə deyək də, miq mərhələsi üçün bizimlə əlaqə saxlaya bilərlər. 050 982 33 76-nın WhatsApp nömrəsi var. WhatsApp-a yaza bilərsiniz, zəngə vura bilərsiniz. Amma 055 66 00 61 nömrəsinə hələ ki WhatsApp işləmir, zənglə əlaqə saxlaya bilərsiniz və biz sizləri qruplara əlavə edə bilərik. Bu şəkildə müəllimlər hər birinizə uğurlar arzulayıram.